Mayın 13-sində Azərbaycan və Ermənistan sərhədində başlayan gərginlik səngimir. Yerevan iddia edir ki, Azərbaycan ordusu dövlət sərhədini pozub, Ermənistan ərazisində postlar qurur. Bakı isə bunun yalan olduğunu, hələ Sovet hakimiyyəti illərindən mövcud olan xəritələr əsasında dövlət sərhədini möhkəmləndirdiyini deyir. Söhbət əsasən Azərbaycanın Laçın rayonu ilə Ermənistanın Gorus rayonu arasındakı sərhəddən daha dəqiqi bu ərazidə Ermənistanın Sevliç, Azərbaycanın Qaragöl adlandırdığı göldən və yüksəkliklərdən gedir. Azadlıq Radiosunun erməni xidməti mayın 13-də Veraşəndə olub. Orada sakinlərlə danışıb. Yerli sakinlər bildiriblər ki, əhali təlaş içindədir. Hər an nəsə olacağı qorxusu ilə gecələri yata bilmirlər. Yerevanda insanlar qorxursa, görün sərhəddə yaşayanlar necə qorxur. İnsanlar təşviş içindədirlər. Siz buradan yuxarı qalxsanız, Azərbaycan postları oradadır. Biz necə qorxmaya bilərik? Bizim əlbəttə ki, qorxumuz var, amma biz səbirli və nikbinik. Biz hamımız gözləyəcəyik, görək bu işlər nə ilə yekunlaşır. Ümid edirik ki, rəhbərliyimiz bu problemləri həll edəcək. Sevliç bizimdir və ümid edirik ki, bizim olacaq. Buradan yuxarıda Azərbaycan postlarını görə bilərsiniz. Onlar bizə atəş aça bilərlər, qorxuruq. Niyə burada hər hansı neytral ərazi yoxdur? İnsanlar təlaşdadır. Azərbaycan özünü pis aparır. Biz hamımız bunu bilirik. Aramızdakı məsafə cəmi 19 kilometrdir. 20 kilometr açdıq içində. Esropeyin Türkiyə-Rəqamatından eş göğü. Dünən gecədən bəri yata bilməmişik, fikirləşirdik ki, azərbaycanlılar bizim kəndə girəcəklər. Mənim bir qohumum oranın yaxınlığındakı kənddə yaşayır. O mənə zəng elədi, elə qorxmuşdu ki, danışa da bilmirdi. Dedi ki, azərbaycanlılar gəlib və onların 8 inəyini götürüblər. Sonradan 7-sini qaytarıblar, birini isə özlərinə yemək üçün saxlayıblar. Yəqin aralarında yaxşıları da olub ki, inəkləri geri qaytarıblar. Qohumum deyir ki, onlar orada özlərinə çadır qurublar, başına da öz bayraqlarını asıblar. Biz buradan görmürük, amma onlar dağın təpəsindədirlər. Bütün gecəni cəmaat qorxusundan yata bilməyib ki, onlar aşağı kəndə inənlər. Ötən ilin sentyabrında 44 günlük müharibədən sonra Veraşən sərhəd kəndinə çevrilib. Amma yerli sakinlər deyirlər ki, rəsmi olaraq onların kəndi sərhəd statusu almayıb. Biz bu məsələni bir neçə dəfə qaldırmışıq, amma onlar buranın sərhəd kəndi olduğuna inanmırdılar. İndi siz görürsünüz, bura sərhəd kəndidir. Azərbaycanlılar dağın başında öz postlarını qurub, oradan bizim kəndə baxırlar. Biz nə etməliyik? Hökumət gərək bizə ən azından torpaqlarımızı qorumağa kömək eləyə. Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan mayın 13-də Təhlükəsizlik Şurasının iclasında deyib ki, Azərbaycan əsgərlərinin geri çəkilməsi üçün işlər aparılır. Gərginlik yavaş-yavaş danışıqlarla sovuşur. Azərbaycan əsgərlərini o ərazilərdən çıxarmaq üçün işlər aparılır. Nəzərinizə çatdırım ki, baş verənlər əvvəlcədən planlaşdırılan təxribatdır. Azərbaycanlılar saxta xəritələrdən istifadə edirlər və sübut eləməyə çalışırlar ki, bura onların ərazisidir. Qarşımızda duran əsas məsələlərdən biri sərhədlərimizi möhkəmləndirmək və Azərbaycandan noyabrın 10-a qədər olan mövqelərinə qayıtmağı tələb eləməkdir. Azərbaycan Xarici İşlər Nazirliyi isə bəyan edib ki, Sovet İttifaqı dağılandan sonra bu iki ölkənin sərhəddi demarkasiya olunmayıb və indi hərbçilər qış aylarında əlçatmaz mövqelərə keçirlər. Nazirlik qeyd edir ki, bu proseslə bağlı Ermənistan tərəfinin qeyri-adekvat reaksiya verərək təxribat xarakterli bəyanatlarla çıxış etməsi təəssüf doğurur. Ötən il 44 günlük müharibə nəticəsində Azərbaycan Qarabağın bir hissəsini və ətraf 7 rayonu Ermənistanın işğalından azad edib. Hazırda sərhədlərin demarkasiyası prosesi gedir.